Asiyanın relyefi haqqında məlumatlara baxaq. Asiya biz bilirik ki, sahəsinə görə ən böyük qitədir. Sahəsi 44 milyon kvadrat kilometrdir. Asiya 4 yarımkürədə yerləşir. Baxın, ekvator xətti Asiyanın adalarını kəsdiyinə görə, həmçinin 180 dərəcəlik meridian da Asiyanı kəsdiyinə görə Asiya 4 yarımkürədə yerləşir. Şimal, cənub, şərq və qərb yarımkürələrində yerləşir. Asiyanın ucqar nöqtələrinə baxsaq, şimalda Taymır yarımadasında Çelyuskin burnu, cənubda Malayziya ərazisində Piay burnu, şərqdə Dejinov burnu qərb yarımkürəsində yerləşir. Şərqdə Dejinov, qərbdə isə Türkiyə ərazisində Babadağ yerləşir. Asiya 4 okeanla əhatə olunur. Şimalda Şimal Buzlu okean, şərqdən Sakit okean, cənub hissədən Hind okeanı, qərbdən isə Türkiyə sahillərini, həmçinin cənub-qərbi Asiya sahillərini Qara və Aralıq dənizləri yuduğuna görə Atlantik okeanı ilə əhatələnmişdir. Asiyanın biz regionlarına baxsaq buradan görərik ki, Asiya 6 regiona bölünür. Şimali, cənub-qərbi, cənubi, mərkəzi, şərqi və cənub-şərqi olmaqla bu regionlara ayrılır, 6 regiona bölünür. Burada baxın, rənglərlə xəritəsi verilmişdir Asiyanın regionlarının. Şimali Asiya regionuna Rusiyanın Asiya hissəsi düşür. Rusiyanın ərazisində nə varsa hamısı Şimali Asiya regionunda yerləşir. Baxaq, burada hansı düzənliklər var? Qərbi Sibir düzənliyi, Orta Sibir yaylası, Verxoyansk, Çerskis, bu Mezozoy yaşlı dağlar, həmçinin Stanovoy, Stıxote-Alin dağları Şimali Asiya regionunda yerləşir. Həmçinin Baykal gölü, Sayan dağları, bu dağların hamısı yerləşir Şimali Asiya regionunda. Baxın, Sakhalin və Kuril adaları da Rusiya ərazisi olduğu üçün bunlar da Şimali Asiya regionunda yerləşirlər. Asiya qitəsi oroqrafik cəhətdən dünyanın ən mürəkkəb regionudur. Platforma və fəal zonalardan, geosignallardan ibarətdir. Platformalar litosfer tavalarının biz bilirik ki, mərkəzi hissəsində toqquşma sərhədlərindən kənarda yerləşir. Yəni heç bir fəal hərəkətləri baş vermir burada. Platforma quruluşuna görə baxın burada verilib 2 yerə bölünür. Platforma örtüyü, kristallik bünövrə. Platforma örtüyü onun üst mərtəbəsidir. Çökmə süxurlardan ibarət olur. Əsasən baxın, üfüqi lay şəklində yatır. Çökmə mənşəli faydalı qazıntılar olan neft, təbii qaz, daş kömür ehtiyatları ilə zəngindir. Kristallik bünövrə platformanın alt mərtəbəsidir. Maqmatik və metamorfik süxurlardan ibarət olur. Qədim, tamamilə aşınmış dağların bünövrəsinə aid olan süxurlar baxın, qırışıq yatın formasına malikdir. Filiz faydalı qazıntılarla zəngindir. Sipər və yaxud da qalxan nədir? Platformanın kristallik bünövrə hissəsinin yer səthinə proyeksiyası, yəni yer səthinə qalxdığı əraziyə deyirlər sipər və yaxud da qalxan. Burada kristallik bünövrə yer səthinə çıxır. Sipər və yaxud qalxan adlanır. Sipərlərdə filiz faydalı qazıntılar səthə yaxın olduğuna görə onları çıxarmaq ucuz başa gəlir. Platformalara uyğun gələn relyef formaları nəhəng ölçülərə malik olan düzənliklərdir. Şimali Asiyada yerləşən Qərbi Sibir və Orta Sibir platformaları geniş düzənliklər üzərində yerləşirlər. Orta Sibirin mütləq hündürlüyü daha yüksəkdir, çünki yayladır. Orta Sibir, Qərbi Sibir isə ovalıqdır. Şərqində yüksəkliyi 2500 metrə çatan Verxoyansk silsiləsi yerləşir. Baxın burada göstərək onların yerlərini. Baxın burada Qərbi Sibir düzənliyi, yəni ovalıqdır. Həmçinin Qərbi Sibir cavan platformadır. Orta Sibir yayladır. Bunun hündürlüyü daha yüksəkdir. Şərqində isə Verxoyansk, Mezozoy yaşlı Verxoyansk silsiləsi uzanır. Ümumiyyətlə Asiyaya gəlin baxaq bir daha. Burada baxın Şimal qütb dairəsi və Şimal tropiki
Asiyanı kəsdiyinə görə Asiya ümumilikdə 3 işıqlanma qurşağında yerləşir. Tropik, şimal mülayim işıqlanma qurşağı, həmçinin şimal qütb işıqlanma qurşaqlarında yerləşir Asiya qitəsi. Baxın, burada Asiyanın digər platforması Cənub-Qərbi Asiyada yerləşən Ərəbistan platformasıdır. Ərəbistan yarımadasından bəhs edir bu. Bu platformanın səthi eksogen proseslərin, fiziki aşınma və küləyin təsirinə çox məruz qalmışdır. Burada səhralar üçün xarakterik olan eol relyef formaları üstünlük təşkil edir. Cənub-Qərbi Asiyada Türkiyə ərazisində Pont və Tavr dağları, Toros da adlanır bu. İran-İraq sərhəddində Zagros dağları, İran ərazisində Elburz və ya Elburz, bunu Elbrusla qarışdırmaq olmaz. Elburz Qafqaz dağlarının ən hündür zirvəsidir, 5642 metr. Elburz isə İran ərazisində yerləşir. Baxın, Türkiyə və İranda dağ sistemləri nəhəng Anadolu və İran yaylalarının ətrafında yerləşir. İranın ən hündür zirvəsi Dəmavənd zirvəsidir, 5610 metr. Türkiyənin ən hündür zirvəsi Ağrı dağdır, 5165 metr. Burada Afrika və Ərəbistan tavalarının hərəkəti göstərilib. Baxdıqda oxlara görürük ki, həm Afrika, həm də Ərəbistan tavası şimal-şərq istiqamətində hərəkət edir. Ancaq bunların bəs necə olur ayrılma baş verir, Qırmızı dənizin sahəsi artır. Hərəkət sürətlərinə fikir veririk. Afrika ildə 1.9 sm, Ərəbistan isə il ərzində 4.9 sm sürətlə hərəkət edir. Və aşağıda bir digər ayrılma sərhəddi olan Somali yarımadasını biz burada görürük. Somali yarımadası da Afrikadan getdikcə ayrılır. Biz bunu Şərqi Afrika sınmaz olağı kimi bilirik. İldə 2 sm aralanır Afrika qitəsindən. Və burada baş verəcək hadisələrə gəlin baxaq. Bu proses nəticəsində sahəsi azalan su hövzələri İran körfəzi ilə Aralıq dənizidir. Bunlar getdikcə qapanır. Sahəsi böyüyən su hövzələri Qırmızı dəniz, Ədən körfəzi olacaq. Və Qırmızı dəniz ilə Hind okeanının su əlaqəsi genişlənər. Həmçinin Aralıq dənizi ilə Qırmızı dəniz arasında su mübadiləsi yaranar bu hadisə nəticəsində. Yəni Aralıq dənizinin sahəsinin azalması, Qırmızı dənizin də sahəsinin artması bunların su mübadiləsinin yaranmasına maneçilik törətmir. Sadəcə burada Ərəbistanın sürəti çox olduğuna görə buradan getdikcə ayrılır və yaxın gələcəkdə burada Sinay yarımadası artıq tamamilə Afrikadan ayrılacaq və bu zaman Qırmızı dənizlə Aralıq dənizi arasında su mübadiləsi formalaşacaq. Bu belə. Sonra Mərkəzi Asiyanın relyefinə gəldikdə, Mərkəzi Asiya relyefində hündür dağ sistemləri üstünlük təşkil edir. Burada Kunlun, Pamir, Hindukuş, Tianshan dağlarının ən uca zirvələri 7000 metrdən yüksəkdir. Çoxu dağ şan sözü ilə qutarılır. Yerli dildə dağ deməkdir. Kunlun-Şan silsiləsi, Alaşan, Tianshan və s. Dağların ortasında Tarim çökəkliyi yerləşir, -155 metr. Turfan çökəkliyini burada göstərilib, -155 metr təşkil edir. Ümumilikdə Asiyanın ən çökək yeri, baxın burada baxaq yerinə, -432 metr Ölü dənizin səviyyəsidir. Asiyanın ən çökək yeri, həmçinin dünyanın qurudakı ən çökək hissəsi Ölü dənizin səviyyəsidir, -432 metr. Burada Himalay dağlarının şimalında geniş Tibet yaylası Çinin zəif məskunlaşmış əlverişsiz ərazisidir. Biz bilirik ki, Çinin əhalisi əsasən Böyük Çin düzənliyi ətrafında formalaşır, Yanszı və Xuanxə çaylarının ortasında. Yayla sıra dağlarla əhatələnmişdir. Mərkəzi Asiyanın ən geniş düzənlikləri Turan ovalığı və Qazaxıstan Xırda təpəliyidir. Burada bu maraqlıdır bölməsində 9-cu sinif coğrafiya kitabından götürülüb. Verilir Pamir dağlarının ən hündür zirvəsi Çində Konqur zirvəsidir, 7719 metr. Tacikistan ərazisində isə Pamirin ən yüksək nöqtəsi İsmail Somoni pikidir, 7495 metr. Əvvəllər kommunizm piki də adlandırılıb. Burada
Baxın, belə bir heyvan şəkli var. Bu heyvan yak və yaxud da Tibet öküzü adlanır. Yakın vətəni Tibetdir. Asiyanın yüksək dağlıq zonalarında yaklar kənd təsərrüfatında mühüm qoşqu vasitəsidir. Yerli əhali sütündən və ətindən geniş istifadə olunur. Onun tükü isə ipək kimi parça və geyim hazırlanır yakın tükündən. Burada şerplər haqqında məlumat var. Nepalda Himalay dağlarının ən yüksək hissələrində məskunlaşmış xalqlardır. Şerplərin ənənəvi məşğuliyyəti Comoluqma zirvəsinə qalxan alpinistlərə, səyahətə gəlmiş turistlərə bələdçilik etməkdir, onların yükünü daşımaqdır. Burada başqa Sakit Şərqi Asiya haqqında məlumatlar var. Şərqi Asiya Sakit Okean sahilində ovalıqlar üstünlük təşkil edir. Ən böyüyü qədim platforma üzərində yerləşən Böyük Çin düzənliyidir. Yantzı və Xuanxe çayları arasında yerləşir və alüvyal çöküntülərlə örtülmüşdür. Biz bilirik, çayların gətirdiyi çöküntülər nəticəsində yaranan düzənliklər alüvyal düzənliklər adlanır. Böyük Çin düzənliyi də alüvyal mənşəli düzənlikdir. Böyük Çin düzənliyi Çinin əhalisinin ən çox məskunlaşmış hissəsidir. Regionun şimalında Böyük və Kiçik Xinqan dağları yerləşir. Regionun şərq hissəsi Sakit Okean və Avrasiya tavalarının toqquşduğu sərhəddir. Burada yerləşən gölsuvarı adalarda Yapon Kuril adalarında tez-tez zəlzələlər baş verir. Bir şeyə diqqət etmək lazımdır ki, Şərqi Asiyada baxın, Çinin Sakit Okean sahilləri, baxın bu ərazilər, bunlar geosignala düşmür. Bunlar platforma sahələridir. Koreya yarımadası, Çinin Sakit Okean sahilləri geosignalda yerləşmir, platformada yerləşir. Ancaq Yapon adaları geosignala yerləşir. Çünki Yaponiya geosignal mərkəzdə yerləşən adalardır. Tez-tez də zəlzələlər baş verir. Bu belə. Burada Yaponiyada baş vermiş 2011-ci ildə martın 11-də Yaponiyanın Honshu adasında baş vermiş 9 ballıq zəlzələ nəticəsində tsunami hadisəsi yaranmışdır və bu ölkəyə küllü miqdarda həm maddi, həm mənəvi ziyan vurmuşdur. İnsanların həlakına səbəb olmuşdur. Tsunami nəticəsində Fukushima 1 atom elektrik stansiyasının qəza nəticəsində radioaktiv çirklənməyə məruz qalmışdır ərazilər. Cənub-Şərqi Asiyadan biz danışsaq burada, Cənub-Şərqi Asiya Hindçin yarımadası və Malay arxipelağını, Zond adaları və Filippin adalarını əhatə edir. Kalimantan, Borneo və yaxud da Sumatra adaları da bu regionda yerləşir. Yarımadada dağlar meridional istiqamətdə uzanaraq Cənub-Şərqi Asiya ölkələrindən Myanma, Tayland, Laos və Vyetnamdan keçir. Dağlar arasında Mekong düzənliyi yerləşir. Bu region materik və okean tavalarının toqquşduğu sərhəddə yerləşir. Hind-Avstraliya, Filippin və Sakit Okean tavalары bu zonada toqquşur və tektonik və seismik cəhətdən çox fəal ərazilərdir. Region zəngin təbii ehtiyatlarla zəngindir. Biz bilirik ki, Cənub-Şərqi Asiya dünyanın qalay Wolfram qurşağı yerləşir. Malayziya və Taylandda metallurgiya sənayesinin inkişafının səbəbi buradakı əlvan metal yataqlarıdır. Cənub-Şərqi Asiya həm neft, həm də qaz yataqları ilə zəngindir. Sahil boyu ərazilər məşhur turizm zonalarıdır. Burada Filippin adasında yerləşən Pinatubo vulkanı haqqında məlumat verilib. Pinatubo Filippinin şimal adası olan Luzon adasında yerləşir. 1991-ci ildə baş vermiş partlayış nəticəsində dirəyin hündürlüyü 34 kilometrə çatmışdır. Vulkan dirəyinin hündürlüyü, yəni kül dumanlıqlarından ibarət o hündürlük 34 kilometrə çatmışdır və havaya atılan kül səmada 125.000 kvadrat kilometr ərazini əhatə etmişdir. Vyetnam, Kamboca və Malayziyanı da əhatə etmişdir. Cənubi Asiya Hindistan yarımadası tutur. Yarımadanın mərkəzi hissəsində yerləşən Dekan yaylasında
daş kömür, dəmir filizi və qrafit kimi mineral ehtiyatlarla zəngindir. Akkumulyativ mənşəli Hind qanqovalığı da bu regionda yerləşir. Hindistan haqqında belə bir məlumat da verim sizlərə. Hindistanın hər yeri geosignalda yerləşmir. Hindistanla Avrasiyanın toqquşduğu, baxın bu Himalay dağlarının yarandığı bu hissələr geosignaldadır. Dekan yaylası və cənub hissələr, həmçinin Şri Lanka adası isə platformada yerləşir. Yəni yarımadanın yalnızca şimal hissələri geosignalda yerləşirlər. Cənubi Asiyanın şimalında dünyanın ən hündür dağları olan Himalay dağları yerləşir. Himalay dağları Hind-Avstraliya tavasının tərkibinə aid olan Hindistan platforması ilə baxın qeyd olunub burada. Avrasiya tavalarının toqquşması nəticəsində yaranır. Biz bilirik Hindistan Avrasiya üçün yad quru parçasıdır. Geoloji keçmişdə Gondvananın tərkibinə daxil olub və Himalay dağları Hindistan, Nepal və Çin arasında 2500 km uzunluğunda dövlət sərhəddi yaradır. Burada zirvələrin hündürlüyü 8000 metrdən çoxdur və ən hündürü də Nepal-Çin sərhədində yerləşir. Həm Asiyanın, həm də dünyanın ən hündür zirvəsi olan Jomolungma burada yerləşir, 8848 metr. Hündürlüyünə görə ikinci dağlar Qaraqorum dağlarıdır. Çaqori zirvəsi K2 adlanır, 8611 metr yerləşir Cənubi Asiya regionunda. Burada Şimali Asiyada olan silsilə verilib. Verxoyan silsiləsi, həmçinin biz bura Cherski, Sxota, Alin, Stanovoy silsilələrində əhatə edə bilərik. Qərbi Sibir ovalığı, Orta Sibir yaylası Şimali Asiya regionunda yerləşir. Cənub-Qərbi Asiyada Pont Tower, Elbrus, Zagros dağlarını biz götürə bilərik. İran yaylası, Anadolu yaylası burada yerləşir. Mərkəzi Asiyada Pamir, Hindquş, Kunlun, Tianshan dağlarını, Alaşan dağlarını biz burada misal çəkə bilərik. Tibet dağlıq yaylası Turan ovalığını biz burada qeyd etmişdik yuxarıda da. Şərqi Asiyada böyük və kiçik Xinqan dağları, böyük Çin düzənliyini misal çəkə bilərik. Cənub-Şərqi Asiyanın, baxın, burada relyef vahidlərinin Mekong düzənliyini biz burada misal çəkə bilərik. Krakatau İndoneziya ərazisində yerləşir. Semoris, Lament, Agung vulkanları Cənub-Şərqi Asiyada yerləşir. Cənubi Asiyada isə Himalay dağlarını, Jomolungma zirvəsini, Qaraqorum, K2 zirvəsini biz misal çəkə bilərik. Həmçinin Dekan yaylasını.